Bəhmənyar Azərbaycani. Əbülhəsən Bəhmənyar Mərzbanoğlu böyük Azərbaycan filosofu Şərq peripatetizmin nümayəndələrindəndir. Azərbaycanda Şərq peripatetizminin ilk böyük nümayəndəsi olan Bəhmənyar 10-cu əsrin sonlarında doğmuşdur. Tədqiqatçı Zakir Məmmədovun araşdırmalarına görə həmin tarix 1993-cü il kimi göstərilir. Orta əsr müəllifləri Bəhmənyarın Azərbaycan ölkəsindən Min Bilad Azərbaycan yaxud da Azərbaycanlı Əli Azərbaycani olduğunu yazmışlar. İlk mənbələrdə o atəşpərəs, məcusi, zərdüşti sayılır. Bir sıra müəlliflər isə onun İslamı sonradan qəbul etdiyini söyləyirlər. Professor Zəkiyev Bəhmənyarın İbn Əl-Mərzban kimi tanındığını nəzərə alaraq, onu Cənubi Azərbaycan hakimləri olan Mərzbanlar nəslindən hesab etmişdir. Mənbələrdə Bəhmənyar Mərzbanoğlunun Kiya, hakim, Bahadır adlandırılması onun hakim olan Mərzbanlar ailəsinə mənsubluğunu göstərir. Əbülhəsən Bəhmənyar Şərqin ensiklopediyası alimi İbn Sinanın şagirdli və davamçısıdır. Onun öz müəllimi ilə ilk görüşü haqqında yazırlar. Bir dəfə İbn Sina dəmirçixanada olarkən Bəhmənyar oraya gəlib od istəyir. Dəmirçi deyir, qab gətir, içərisinə od qoyum, apar. Bəhmənyar ovcuna bir qədər torpaq töküb deyir, odu bu qaba qoy. Bəhmənyarın dərrakəsini görən İbn Sina onu özünə şagird götürür. Bəhmənyar parlaq istedadı və çalışqanlığı ilə İbn Sinanın dərin rəğbətini qazanmışdır. Müəllif sonralar öz şagirdi haqqında iftixarla yazırdı. O mənə oğuldan artıq istəklidir. Mən ona təlim, tərbiyə vermiş və bu səviyyəyə gətirib çıxarmışam. 1023-cü ildən qabaq Bəhmənyarın İbn Sina ilə qədim Azərbaycan şəhəri Həmədanda olması məlumdur. Sonralar İbn Sina bəzi yaxın adamları ilə birlikdə İsfahana gedərkən Əbülhəsən Bəhmənyarın onlarla birlikdə olması xəbər verilmir. Çox güman ki, İbn Sina Əlavüd dövlənin sarayında yaşadığı dövrdə Azərbaycan filosofu ondan uzaqda olmuş, buna görə də onunla məktublaşmağa başlamışdır. Müəllimlə şagird arasında gedən mübahisələrə həsr edilmiş məktublardan bəzilərinin məzmunu onların təqribən 11-ci əsrin 30-cu illərində yazıldığını göstərir. Əbülhəsən Bəhmənyarın ölüm tarixi ayrı-ayrı müəlliflər tərəfindən cah 1038-ci, cah 1065-ci, cah 1066, cah da 1067 kimi göstərilir. Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Zakir Məmmədov isə ilk mənbələr əsasında filosofun 1066-cı ilin ortalarında vəfat etdiyini müəyyənləşdirmişdir. Əbülhəsən Bəhmənyar İbn Sinadan sonra 30 ildən bir qədər az ömür sürmüşdür. Şərq peripatetizminin 11-ci əsrin ortalarına aid mərhələsi birbaşa onun adı ilə bağlıdır. İbn Sina ənənələrini qoruyub saxlamaq filosofun üzərinə ciddi və məsul vəzifə qoyurdu. O var qüvvəsini əsirgəmədən Aristotelçi fəlsəfənin irəliyə doğru inkişafını təmin etməli idi. İbn Sina vaxtı ilə bəlkə də bu ümidlə sevimli şagirdi Bəhmənyar haqqında yazmışdı. Onun axır gəlib mənim yerimdə olmasına bir şey qalmayıb. Bəhmənyar öz yaradıcılığında İbn Sinanın əsərlərindən iqtibaslara geniş yer vermiş, müəlliminin ideyalarını daha da artıq dərəcədə təbliğinə çalışmışdır. Mənbələrdə və məxəzlərdə Bəhmənyarın aşağıdakı əsərlərinin adı qeyd edilmişdir. Ət-təhsil, yəni təhsil, Əz-zinə fil-məntiq, yəni məntiqə dair zinət, Əl-bəhcə, yəni gözəllik, Əs-səadə, yəni səadət, Kitab-ı fil-musiqa, musiqi kitabı, Maudu elm-məbəd-ət-təbiyyə, metafizikanın mövzusu, Məratibəl, Maucudat, mövcudatın mərtəbələri. Təhsil əsəri Bəhmənyarın yaradılığında xüsusi yer tutur. Filosof bu əsəri dayısı Əbu Mənsur, Bəhram İbn Xurşid İbn İzadiyara itfah etmişdir. Onun ərəb dilində orijinalının müxtəlif illərdə köçürülmüş əlyazma nüsxələri Rampur, Tehran, İstanbul, Vatikan, Qahirə, London, Beyrut şəhərlərinin kitabxanalarının əlyazma fondlarında saxlanılmaqdadır. Təhsil ilk dəfə 1971-ci ildə Tehranda nəşr edilmişdir.
Behmenyar İbn Sina ilə apardığı mübahisələr nəticəsində yazdığı bu əsərin quruluşuna görə bilik kitabı, mənalarının əhatəsi sarıdan öz müəlliminin bütün əsərlərinə müvafiq gəldiyini müqəddimədə qeyd edir. Təhsil əsəri məntiq, əl-məntiq, metafizika və əyani mövcud şeylərin halları, əhval, əyan, əl-məucudat olmaqla üç kitabdan ibarətdir. Əl-məntiq, əl-məbəd-ət-təbiyyə, Əhval, əyan, əl-məucudat olmaqla üç kitabdan ibarətdir. Bunlar şək peripatetizminin əsasən nəzəri hissəsini ifadə edir. Müəllif burada Aristoteldən başqa Empedoklun, Evklidin, Sokratın, Platonun və antik dövrün digər nəhəng alimlərinin adlarını seçmiş, onlardan iqtibaslar gətirmişdir. O, mühüm fəlsəfi problemlərin qoyuluşunda və həllində İbn Sinanın əsərlərindən ümumiyyətlə fikirlərindən geniş bəhrələnərək müəlliminin yolunu ardıcıl davam etdirmişdir. Təhsil orta əsrlərdə məntiq, metafizika və təbiəti öyrənmək üçün mühüm mənbələrdən biri olmuşdur. Görkəmli ərəb filosofu Əbül-Lətif Bağdadi peripatetizmə dair başqa əsərlərlə yanaşı bu kitabdan təhsil aldığını xüsusi qeyd etmişdir. Zəkir Məmmədov tədqiqatlarına qədər Bəhmənyarın Metafizikanın mövzusu və mövcudatın mərtəbələri adlı kiçik həcmli iki traktatı məlum idi. Tədqiqatçı filosofun geniş həcmli təhsil əsərinin varlığını aşkara çıxarmışdır. Onun əlaqədar təşkilatlara çox saylı müraciəti hesabına həmin traktat Azərbaycana gətirilmişdir. Alim təhsil əsərinin ilk dəfə olaraq tam halda tədqiqata cəlb etmişdir. Təhsil fəlsəfi biliklərin öyrənilməsində lazımlığına və məşhurluğuna görə hələ o dövrdə ərəb dilində olan orijinalından fars dilinə tərcümə edilmişdir. Bu sərbəst tərcümənin 17-ci əsrildiyi güman edilən bir əlyazması Özbəkistan Elmlər Akademiyasının Biruni adına Şəkşinaslıq İnstitutunun əlyazmalar fondunda saxlanılır. Əlyazmada əsərin ünvanı Dünyanı göstərən cam, Cami Cahan Noma kimi tanınmış Kemaleddin'e töhfə kitabı yazılmışdır. Burada müəllifin adı çəkilmir, ancaq bir yerdə belə ifadələr işlədilir. Dünyanı göstərən cam kitabı nəinki təhsil kitabı üslubundadır, hətta özü tərcümədir. Əsərin farsça başqa və əlyazma nüsxəsi İranda Milli Şura Məclisi kitabxanasında saxlanılır. Təhsil fars dilində Tehranda, rus dilində Bakıda nəşr edilmişdir. Metafizikanın mövzusu və mövcudatın mərtəbələri traktatlarının əlyazma nüsxələri Avropanın müxtəlif kitabxanalarında saxlanılır. Popper bu iki traktatı ərəb dilindən alman dilinə tərcümə etmiş, 1851-ci ildə hər iki dildə nəşr etdirmişdir. Həmin traktatlar 1911-ci ildə Qahirədə çap olunmuşdur. Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Zakir Məmmədov metafizikanın mövzusu və mövcudatın mərtəbələri traktatlarını Azərbaycan dilinə tərcümə etmiş, həmin tərcümə əsərləri Şərq fəlsəfəsi 9-12-ci əsrlər kitabında 1999-cu ildə çapdan çıxmışdır. Bəhmənyarın yaradıcılığına İbn Sina ilə onun arasında baş verən elmi-fəlsəfi mübahisələr xüsusi təsir göstərmişdir. Əsas etibarilə mübahisələr kitabında toplanmış, həmin polemik əsərlərdə elmlərin təsnifatı, əqil, nəfs, materiya, forma və digər mövzularda ciddi söhbətlər gedir. Ayrı-ayrı fragmentlər halında bir sıra məntiq, metafizika və təbiətşünaslıq məsələlərinin şərh edildiyi izahat, yəni ət-təliqat deyilən bir kitabı bəzi müəlliflər İbn Sinaya mənsub bilməklə bərabər onu Bəhmənyarın söyləməsi adlandırmışlar. Onların fikrincə Bəhmənyar izahat kitabını İbn Sinadan eşidib yazmışdır. Bu kitabla mübahisələr kitabı arasında müəyyən uyğunluqlar var. Əbül-Həsən Bəhmənyarın yaradıcılığı, xüsusən onun təhsil əsəri, nəinki Azərbaycan fəlsəfəsinin, bütün yaxın və orta şərq ölkələri xalqlarının fəlsəfəsi fikrinin mühüm nailiyyətlərindən sayılır.